Sosial məsələlərin həlli ilə bağlı bütün sosial proqramlar icra ediləcək. Burada icbari tibbi sığorta ilə bağlı 2017-ci ildə önəmli addımlar atılmalıdır. Artıq pilot layihə icra edilməyə başlayır Mingəçevir və Yevlax rayonlarında. Biz baxarıq bu layihə necə icra ediləcək. Hər halda inkişaf etmiş ölkələrdə icbari tibbi sığorta sistemi çoxdan tətbiq olunur. Biz də müasirliyə doğru gedirik. Ən qabaqcıl təcrübəni biz bütün sahələrdə tətbiq etməliyik. İnkişaf etmiş ölkələrin təcrübəsi əlbəttə ki, müsbətdir. Biz isə bunu sınaq kimi, pilot layihə kimi icra etməyə başlayırıq və 2017-ci il bu istiqamətdə önəmli il olmalıdır.